Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Pandemiyaya görə toylarını təxirə salan Yasəmin Şefqatli və İdo Tatlısəz nikah tarixini açıqlayıb. Bir az axşam aza istinadən xəbər verir ki, cütlük mayın sonunda evlənmək qərarına gəlib. Şefqatli bildirib ki, nikah şahidləri ailə böyükləri olacaq. Bir oteldə 50 nəfərdən ibarət məclis quracağıq. Gəlinliyim də hazırdır deyə o söyləyib. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalana bilərsiniz. Bizi izlədiyiniz üçün minnətdarım.